hamı bilir ki, cədvəl baxımından çıxalıb çox vacib idi. Ona görə çox sevindirici alıqlara bələcəndə qarşıdan gələn oyunumuz var Kosova ilə. İnşallah elimizdən gələn eləyəcək ki, o oyunda da çıxalı götürüb qrup mərhələsini aldıq. O da bilmədiyimiz Maltanı Kosova 5 olur səfərdə. Futbolda hər şey ola bilər. Yəni, biz də Kosova ilə burada keçik oynamışıq. İnşallah inanıram ki, milli komandamız elə güclədir ki, qələbə qazana biləcək. Söz oyunu necə dəyərləndirirsən? Öz oyunumu dəyərləndirməyə xoşlanmıyorum, o qırazdan dəyərləndirirsən. Siz hər halda qol vurmaq istəyirdiniz, sonurdu ki? Əlbəttə. Həyəcan var idi, bir şey futbol oldu. Yox, həyəcan. Siz məsələn alınmadı həmin vaxtlarda. Elə bir yığmada birinci oyun gətirdiyi o həyəcan mı deyil, məsələn, yenilik ola bilərmi? Sadəcə hər momenti qol vurmaq olmur. Bəxtim gətirmədi, bura bilmədi, inşallah gələcək önlərdə. Kosova ilə onda start heyətində şans götürürsən? Məşqçilərin fikridir, yəni start heyətində də olsam, oynayacam, zəmində də olsam, hörmətlə yanaşıram, çıxıb əlimdən gələcək komandanın oyuncu. Uğur olsun, çox sağ olun.